Dövlət xəstəxanalarında icbari tibbi sığortası olduğu təqdirdə vətəndaşlardan pul tələb edən səhiyyə əməkdaşları, inzibati işçilər və hətta xəstəxana rəhbərləri ilə bağlı ciddi statistika qeydə alınıb və bununla bağlı aidiyyəti üzrə cəza tədbirləri də görülüb. Bu barədə xəbər ertəsində icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Departamentinin koordinatoru Pərvin Baxşəliyeva bildirib. Qurum rəsmisi deyib ki, vətəndaşlar xəstəxanalarda hər hansı neqativ hallarla qarşılaşırsa, mütləq agentliyə müraciət etsinlər. Pərvin Baxşəliyeva həmçinin bildirib ki, icbari tibbi sığortası olan şəxslərin stasionar müalicələri zamanı onların bütün dərman preparatları da pulsuz qarşılanmalıdır.